Bu gördüyünüz bax Safura Əlizadə atası və anasıdır. Safura Əlizadə Avroviziyada iştirak eləyib, mən bildiyim qədər də orada uğur əldə eləyib. Ondan sonra bizim keçmiş Energetika naziri Natiq Əliyevin oğlu Fərhad Əliyevlə ailə həyatı qurub. Onun atası isə bu şəxs Xarici İşlər Nazirliyinin deməli Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin Təsərrüfat Şöbəsinin müdürü Səlim Əlizadə olub. Bu yaxınlarda bilirsiniz Xarici İşlər Nazirliyinə Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin basqını oldu, belə deyə də basqını oldu və orada həmin bu Səlim Əlizadə də Natiq Əliyevin qudası olan Səlim Əlizadə də deyilənlərə görə həbs edilib. Natiq Əliyev İlham Əliyevin əmsi oğludur. Oğlu da bu Fərhad Əliyevdir, burada gördüyünüz. Bütün məmurları, sözüm o ki, bütün məmurları araşdıranda bu məmurların hamısının İlham Əliyev ailəsinə, Əliyevlər ailəsinə gedib çıxdığını görürük. Yəni dolayı yolla hamısı bir-birinə qohumdur və bu bir klan idarəçilik sistemidir. Klan idarəçilik sistemini də tam kökündən xalq olaraq məhv eləməsək, aradan qaldırmasaq, mütləq və mütləq bunların ətrafına və yaxud klanına daxil olan hər kim varsa, bu klana xidmət etməkdə məcbur olacaqlar. Çünki bunların bildikləri bir yol var, Azərbaycan xalqını talamaq və onların haqlarını, hüquqlarını yemək.